Türkiye'nin ilk yerli pilotsuz uçuş aparatı olan Bayraktar 3000 uçuş saatini müvaffaqiyyətlə tamamlayıb. Bununla da sistem Türkiye təyyarələri tarixində yeni bir rekorda imza atıb. Türkiye'nin inkişaf etdirdiyi Milli Baykar tərəfindən hazırlanan pilotsuz uçuş aparatı olan Bayraktar 2014-cü ildə Türkiye Silahlı Qüvvələrinin invertarına verilib. Sistem 2015-ci ildə Roketsan'ın idarə olunan raket ateş sınavında hədəfləri 100% dəqiqliklə vurmağı bacarıb. Bayraktar Türkiyədə və xarici terrorla mübarizədə fəal şəkildə istifadə edilir. Hal-hazırda Türkiyə ilə yanaşı Ukrayna, Azərbaycan və Qətər ordusunda da 160-a yaxın Bayraktar var. 4 raketlə silahlanan Bayraktar 12 saatdan çox havada qala bilər. Bu, davamlı hava növbəsi keçirməyə və hədəfləri müəyyənləşdirdikdən sonra raketlər atmaq üçün cəbhə xəttinə sürətlə yaxınlaşmağa imkan verir. Reaksiya müddəti aviasiya ilə müqayisədə çox yüksək olur və bu az bir zaman müddətində mövcud olan hədəflərə təsirli bir şəkildə müdaxilə etməyi mümkün edir. Pilotsuz uçuş aparatı tank əleyhinə raketlər və hava bombaları daşımaq qabiliyyətinə də sahibdir.